Dostlar, salam. CSS-dən yayımlarımız davam edir. Bildiyiniz kimi bu ilk dəfədir CSS-də iştirak edirik və Azercell-in media tərəfdaşlığı vasitəsilə bu tədbirə gəlmişik və bu dəfə mən gəlmişəm BMW-nun stendinə. Əslində BMW-nun stendinə niyə gələ bilərəm? Çox maraqlı bir şey üçün gəlmişəm. Self-driving car BMW i3 test eləmək üçün gəlmişəm və burada, daha doğrusu BMW-nun parkurunda bu avtomobili test eləmək qismət olacaq mənə. Bildiyiniz kimi mən avtomobil sürə bilmirəm, sürücülük vəsiqəm də yoxdur, amma bu avtomobil özü özünü sürür. Baxaq görək, ilk təcrübəm olacaq, ilk dəfədir belə bir şey test eləyəcəm. Baxaq görək, i3 necə təsir bağışlayır. Dostlar, gördüyünüz kimi sürücüsüz avtomobilimiz başlayır getməyə. Getsə. Aha. Və mən sizi salonla tanış eləyim. Burada bir dənə böyük monitor var. Notification-dır. Ümumiyyətlə, bunun özünün bir asistanı var, o sizi tanıyır. Amma baba sürürsə deyim. Bayaq ora bildiriş çıxdı ki, I have graduated to university, but I was driving a car, taxi. Yəni, demək istəyir ki, 2 dənə diplom almışam, amma taksi sürürəm. Ya, bura kabini sizə göstərim, salonda nələr var. Burada ayaq qoymaq üçün bir dənə yer var. Bunu da artırsınız özünüzə tərəfə, ayağınızı üzərinə qoya bilirsiniz. Və bu da başlayır getməyə. Əslində, ilk təəssürat olaraq çox qəribə və maraqlıdır. Yəni, maşının sürücüsü yoxdur, amma gedir. Bu, əslində, city transportation, yəni şəhər daxili adam daşımaq üçün nəzərdə tutulub, amma maşın burada niyə dayandı, mən bilmədim. Mən ən yaxşısı bunu verim qabağa, ayaqlarımı götürüm buradan. Burada da belə salonu var. Arxada bizi GoPro çəkir. Əslində, çox maraqlı təcrübədir. Məncə, bu sırf, belə deyim, müəyyən road veriblər buna və həmin road, həmin istiqamət üzrə irəliyir. Çünki bayaqdan 10 dəfə bunun sürüşünü izləmişəm, ancaq bir istiqamətdə eyni döngələrdən dönür. Yəni, məncə, bu qabaqcadan proqramlaşdırılıbdır bu roadu, bu test drive-i reallaşdırmaq üçün. Amma yenə də ilkin olaraq çox maraqlıdır, yəni gələcəyin texnologiyasıdır. Hələlik, bizi izləməyə davam edin.